Əslində mümkündür. Burada bir məsələ də var ki, sizin efirdə dəfələrlə demişəm. Bunlar 1 avqustu, yəni rus gömrükçülərinin hava limanından çıxma tarixini özlərinə deadline qoyacaqlar deyə. Mən bunu demişdim bir neçə dəfə və görünür elə həmin məsələdir bir ay. Çünki bugündən hesablasan həmin dövrə bir ay düşür. Və bir də ilk dəfədir ki, Ermənistan tərəfi sülhlə bağlı, sülh quruculuğu ilə bağlı, stabilliklə bağlı özünə son tarix qoyur. O qoyduğu son tarix bizə aid deyil. Çünki zaten sülhün təşəbbüskarı da bizik. Sayın Cihan Bayramov da Gürcüstanda bunu dedi, təkrarən dedi, sülhün təşəbbüskarı olaraq biz çıxış eləmişik. Aramızda olan əsas məsələ də sənədlərdə dəyişikliklərin olmasıdır. Elə əsas onu sual verəcəkdim ki, Qədir bəy, Azərbaycan tərəfdən rəsmi bir mövqeyi yoxdur, olmadığı halda bu Ermənistan niyə hər dəfə bir ay, bir ay deyə tarixi qeyd eləyir? Ermənistan eşitdirmək istədiyi mərkəz Azərbaycan deyil əslində, Rusiyaya birinci çatdırmaq istəyir. Çünki bilirsiniz ki, demək, Simonyan, parlamentin spikeri Simonyan Litvada dedi ki, bizim qonşularımıza ərazi iddialarımız yoxdur, biz də sizin kimi sivil rifah içində yaşamaq istəyirik və s. və s. və s. Bu nədən irəli gəlir? Artıq bunlar yəqinləşdiriblər, oturub boş papaqlarını qarşılarına qoyub düşünüblər və belə bir qərara gəliblər ki, biz ritorikanı dəyişək, Azərbaycanın təklif elədiyi ritorika ilə çıxış eləyə bilirsiniz ki, hər zaman regionda sülh quruculuğu ilə bağlı həm təşəbbüskar, həm də icraçı və s. bütün məsuliyyətləri Azərbaycan götürür üzərinə. Yenə də bunlar transfer edib o ritorikanı öz üzərlərinə götürürlər və deyirlər ki, bizim ərazi iddialarımız yoxdur, biz də sizin kimi Avropada gəlişi gözəl sözlər deyirlər ki, cəlb ediciliyi artsın Ermənistanı. Bu da ikinci məsələ. Böyük dövlətlərə, hansı ki bu orta dəhliz məsələsini bir an öncə həll edilməsini istəyən dövlətlərə də bir mesaj verirlər ki, əslində biz hazırıq, siz bəlkə də bizim problem kimi görürsünüz, yəni Ermənistanı problem kimi görürsünüz bu məsələnin həllində. Bizim üçün bütün sənədlər, bütün demək, şərtlər və s. uyğundur. Yeri gəlmişkən 10-cu paket ötürülüb Ermənistan tərəfinə. Və O'Brien'ın da regionda olması, xüsusilə O'Brien'ın əvvəldən müjdə verməsi ki, biz orta dəhlizin sürətləndirilməsi üçün bir an öncə bunun bağlanmasını istəyirik. Bu da tamamilə bir-birinə uyuşan, üst-üstə düşən məsələlərdir, fikir verirsinizsə. Və Ermənistan siyasi rəhbərliyinin, hərbi siyasi rəhbərliyinin ritorikasını uyğunlaşdırılması prosesi gedir hal-hazırda. Yəni, korrektə edirlər. Bilirsiniz ki, bir ay əvvəl, yəni bir ay, iki əvvəl, bunlarda hərdəm xəyallıq var idi. Həftənin əvvəlində bir ifadə, bəyanat verdilər, həftənin sonunda başqa bir. Amma bu sərhəd dirəkləri qoyulduqca, dəqiqləşir, dəqiqləşir, bəli. Elə